Əziz tamaşaçılar, 300 manat bir həftəlik yaşayışa bəs edir Vahid Əhmədovdan açıqlama. Vahid Əhmədovun bir açıqlaması var, əziz tamaşaçılar. Maraqlı bir açıqlamadır. Açıqlamanı sizə təqdim edirəm və görək kimin rəqəmlərin burada həm də ki rəqəmlərin müqayisəsini aparır. Əziz dostlar, ona diqqətlə qulaq asaq. Vahid Əhmədov deyir, 300 manat adamın bir həftəlik yaşayışına bəs edər. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugünkü iclasında deputat Vahid Əhmədov deyib. Regionlarda işsizlik ciddi problemdir, maraqlıdır. Dövlət büdcəsində işsizliklə əlaqədar nə qədər işlər görülüb? Rayonlarda iş yerləri yoxdur. Bununla bağlı İqtisadiyyat Naziri Mikail Cabbarova da müraciət etdim. Rayonlarda ən azı 1 milyon manat civarında emal zavodları açmaq olar. Cəmaatın həyatını yaxşılaşdırmaq istəyiriksə, onlara iş verməli. 300 manat adamın bir həftəli yaşayışına bəs edir deputat Vurulayıb. Millət vəkili dərman və ərzaq qiymətlərində diqqət saxlanmasının vacibliyini vurgulayıb. Əhalini dərman və ərzaq qiymətini nəzərə almalıyıq. Əmək haqlarının 10% artılması gözlənilir, amma bu artım sadəcə inflyasiya qarşısında balansı bərpa edir. İqtisadiyyat Nazirliyi ciddi monitorinqlər aparmalıdır. Mərkəzi Bank inflyasiya proqnozunu 8,3%, hökumət isə 10,4% proqnozlaşdırır. Bu iki rəqəm arasında reallıq nə qədərdir, deputat bildirir. 2022-ci ilin rəsmi rəqəmlərinə görə ərzaq qiymətləri 20%, dərman qiymətləri isə 40% üzərində bahalaşıb, deyə deputat Vahid Əhmədov deyib. Əziz tamaşaçılar, Vahid Əhmədovun bu açıqlamasında bir abzası yenidən diqqətinizə çatdırıram. Əhalini dərman və ərzaq qiymətlərini nəzərə almalıyıq. Əmək haqlarının 10% artırılması gözlənir. Yəni, ən çox tələbat əhalinin dərmandır, bir də ərzaqdır. Yoxsa bugünkü kimi o İqtisadi İnkişaf Nazirliyidir, İqtisadiyyat Nazirliyinin mavini durub, inflyasiya əsas gətirir ki, biz bəzi məhsulları Ukraynadan yox, Braziliyadan alırıq. Qardaş, mən Braziliyanın məhsulunu istəmirəm. Sən mənə Azərbaycanda yerli istehsalların qalxmasından danış. Sən mənə danış ki, niyə Türkiyədə 1 manata olan dərman burada 18-20 manatdır? Niyə Türkiyədə 30 manata olan dərman burada 370 manatdır? Sən ondan danış. Bırax Braziliyanı. İstəmədim Braziliyanın kofesin. İstəmədim Braziliyanın, nə bilim, yağın, pendirin. Hollandiyanın pendirin istəmirəm. Mən gedib, sən yerli məhsullardan danış. Niyə Azərbaycanda istehsal qalxır? Onu danış. Yəni, inflyasiyadan su istifadə edən işbazların qarşısını dövlət necə ala bilər? Necə ala bilər? Ondan danışın. Yoxsa bu bilirsiniz bir bəhanədir. Başdan eləməkdir xaricdə. Nə olsun? Başqa bir dövlətlər yoxdur mu? Niyə xarici dövlətlərdə 6 aydır bahalaşma artıq emmə gedir? Pandemiya vaxtı bahalaşma oldu, indi yenidə emmə gedir. Niyə? Çünki onlar işləyirlər, bizdən fərqli olaraq işləyirlər. Və əmək haqlarının 10% artırılması gözlənilir, amma bu artım sadəcə inflyasiya qarşısında balans bərpa edir. 10% qalxır balans. Balans indi deyir Vahid Əhmədov, başa düşürəm, son üzərinə gələn təpkilərdən də biraz ehtiyat edir. Heç bu balans deyiləmir. Necə yəni, 100% ərzaq qalxıb, sən 10% maaş qaldırırsan. Bu necə balanslaşdıra bilərsən? İqtisadiyyat Nazirliyi ciddi monitorinqlər aparmalıdır. Ciddi. Mərkəzi Bank inflyasiya proqnozunu 8,3, hökumət isə 10,4% proqnozlaşdırır. Bax, bu iki rəqəm arasında reallıq nə qədərdir? İndi Mərkəzi Bank yalan deyir 8,3%-i, yoxsa hökumət yalan deyir? Baxın, əslində elə bu cümlə ifşa edir. Ya Mərkəzi Bank yalandan deyir, inflyasiya proqnozu 8,3%-dir, ya da hökumət deyir ki, 10,4%-dir. Digər bir cəhətdən, işsizlik problemi ilə bağlı, mən dəstək verirəm, əziz dostlar, rayonlarda iş adamlarına sərbəstlik versin və ucuz, demək deyim də, aşağı faizlə kreditlər ödənilsin. Xalça sexindən tutmuş, şirniyyat sexindən tutmuş,
nə bilim, parniklər, hər şeydə, hər regionda hansı məhsul yetişir. Qardaş, dövlət dəstək durmur axı sənə. Sən kartof əkiblər, 3-4 iş adamı var, tanıyıram Cəlləbatda. Deyir, gələrli bir də mən kartof əkməyəcəm. Xaçmazda kimdir iş adamları? Deyir ki, bəs baltayla kəsəcəm bu ağacları. Sən fermerə dəstək vermirsən ki, sən fermeri salırsan kreditə, borca, əziyyət çəkir, qışda olur dilənsi, yayda olur əkinsi, insanları belə istismar etmək olmaz, dövlətin bir qayğısı olmalıdır. Bu boyda marketlər var, hər marketə bir bölməsin az kənd təsərrüfatı məhsulu ilə. Kənd təsərrüfatı məhsullarının alqı satqısı ilə məşğul olan firmalar vergidən bir neçə bir ay, iki ay, üç ay, beş ay azad olmalıdır. Belə bir təkliflər olmalı ki, regionlarda iş yerləri açılsın. Regionlarda iş yerləri yoxdur. Regionlara gedirsən bomboş. İndi bir yayda o Bakıda hava istiyor olur, insanlar gedir ora istirahətə, kimsə toya, xeyrə, şərə, onda adamın gözünə dəyir ki, burada insan var. Əziz dostlar, dəyərli izləyicilər, bu günləri işsizlik problemini dilə gətirmirlər. Dilə gətirən insanların dilini kəsirlər. Dilə gətirən insanları da elə yola verirlər ki, qardaş, dövlət pulumuz var da, biz də başqa bir dövlətlər kimi acından ölmürük ki, şükür olsun Allaha neftimiz var, logistik layihələr işlənilir, nə bilim, bir çox sahələr var ki, Azərbaycan ondan hava nəqliyyatı, yer nəqliyyatı, maşallah olsun, Azərbaycanın kifayət qədər imkanları var. Və bu günləri Rusiya-Ukrayna savaşından istifadə edib, qeyri-neft sektorun inkişaf elətdirmək olar. İndi neftlə bağlı bilirsiniz ki, bəzi dövlətlər var, embargo qoyulubdur, İrana sanksiyalar tətbiq olunub, Rusiya sanksiyalar tətbiq olunub. Sabah tutaq ki, müharibə qutardı, Allah eləsin, elə bir saat sonra qutarsın. İstəmirəm insan ölüm üzərindən kimsə varlansın, hansısa dövlətlər varlansın. Sabah deyək ki, bu problem bitdi. Rusiyanın da nefti çıxacaq dünya bazarına, İranın da nefti çıxacaq. Bilirsiniz ki, İranla Amerika bazarlıq etmək istəyir. İndi bilmirəm, razılığa gəliblər, gəlməyiblər. Hər halda indi çoxları İranı Fransanın bir projesi kimi də təqdim edirlər. Yəni, ola bilməz ki, onun Amerika ilə əlaqəsi olmaya. Ola bilməz ki, Fransa ilə 50%, 60% mövqələri üst-üstə düşməsin. Yəni, Amerikada bilirsiniz ki, bu neft məsələsi, Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar verilişi bəyənin paylaşın və çox xahiş edirəm kanalda olanlar hərəniz bir dəfə bəyənmə işarəsi verin. Və dostlar, digər bir millət vəkilindən də açıqlama vardı. Fazil Qəzənfəroğludan çox maraqlı açıqlama var. O da dərman qiymətlərinin bahalaşmasından danışır. 100 manatlıq dərmanı 300 manata alırıq. Fazil Mustafa deyir. İnsanlar 100 manatlıq dərmanı 300 manata almağa məcburdur. Dərman qiymətləri çox bahalaşıb. Bunun qarşısını almaq üçün ciddi tədbirlər görülmür. Bu sözləri parlamentə çıxışı zamanı deputat Fazil Mustafa deyib, Türkiyə bazarından dərman istehsalını Azərbaycan bazarına yönətməyi bazara bilməmişik. Bangladeş və Hindistan dərmanlarını gətiririk. Avropa dərmanları bazarımızdan çıxıb. Deyə deputat Fazil Qəzənfəroğlu bu barədə bildirir. Digər bir açıqlama var, əziz izləyicilər, dəyərli tamaşaçılar. Elçi Az saytında Nazir Sahil Babayevin kadr dəyişikliyinə bağlı bir məlumat paylaşıbdılar. Mən onu diqqət sizə çatdırmaq istəyirəm. Görək hələ dəyişiklik nə ilə bağlıdır? Sahil Babayev, Elçi Az saytı bir xəbər paylaşıb. Sahil Babayev müavininin əmsi oğlunu rəhbər təyin etdi. Sahil Əmək Valinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdən yeni təyinat müavini Anar Əliyevin əmsi oğlu idarə rəisi rəhbər təyin olundu.
Dövlət Əmək Müfəttişliyi Xidmətinin Bakı Şəhər İdarəsinin rəisi Ədhəmov Həmid işdən çıxarıldı. Sayt Ədhəmov yazıb. Yəqin Ədhəmov olar elə. Yox, Ədhəmov olmaz, Ədhəmov olar. Bakı Şəhər İdarəsinin rəisi Ədhəmov Həmid işdən çıxarıldı. Elçi Azın əldə etdiyi məlumata görə onun yerinə Rüfət Əliyev təyin olunub. Rüfət Əliyev isə Nazir Sahil Babayevin müavini Anar Əliyevin əmisi oğludur. Ədhəmov Həmid 2019-cu ilin dekabr ayından Dövlət Əmək Müfəttişliyi Xidmətinin Bakı Şəhər İdarəsinin rəisi vəzifəsində çalışırdı, deyə sayt bildirir. İndi əziz izləyicilər, dəyərli tamaşaçılar, elə...